Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Erməni qadın azərbaycanlılara zəng edərək onlardan kömək istəyib. Xəbər verir ki, Ağdərədə yaşayan erməni qadın azərbaycanlılara zəng edərək xahiş edib ki, orada yaşayan uşaqlarının Gorusdan çıxmasına kömək etsinlər. Qadın telefonda bildirib ki, yerlilər onlara zəng etməyə belə imkan vermirlər. Bildiyiniz kimi aparıcı Zaur Baxşəliyev birinci, Almanya'da yaşayan Rəna xanım həm yerlilərimizin dəstəyi ilə ikinci doz ağıllı dərman preparatımı aldılar. Amma mənim hələ 10 ağıllı dərmana ehtiyacım var. Xəbər verir ki, bu sözləri Topuş Bacı ləqəbi ilə şov biznesdə məşhurlaşan aktrisa, əməkdar artist Tünzalə Əliyeva TikTok sosial şəbəkə platformasında açdığı canlı yayımda deyib. Sənətçi bildirib ki, ona ikinci doza ağıllı dərman preparatı vurulduqdan sonra səsi batıb.